çoğu uşağla ben kalmışam ortalıqda. Heç kimimiz yoktu, bakanımız yoktu. Sosyal yardımla bağlı müraciət elədin, nə dediler sizə? Her defa bir bahane verip yolluyorlar. Neçə defa o xəstə uşağı götürüm, ben getmişim. İcra katibliyini qəbul belə eləmir. Bərdə sakini Aygün Rəfiqızı sosial durumundan şikayətçidir. Şikayətçinin sözlərinə görə Bərdədəki dövlət qurumları onun probleminə laqeydliklə yanaşır. Aygün Rəfiqızı bildirib ki, xəstə övladın müalicəsi və sosial yardım almaq üçün döymədiyi dövlət qurumunun qapısı qalmayıb. Buna baxmayaraq, nəticə hər zaman eyni olub. Məsələ ilə bağlı, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Aygün Rəfiqızı, Gəncə küçəsi, Bərdə şəhər Gəncə küçəsi məhkəmənin yanında qalırıq. 11 ildir kirayədir bura. Bəli, kirayə qalırıq. 8-9 aydır ev kirəsini verə bilmirik. Bu uşağın apres olubdu. Hardasa 3 ildir mən aparıb onu yoxlada bilmirəm. Bu uşaq apreslə olubdu. Yarımçıq uşaqdır, mən onun müalicəsini bu dəqiqə eləyə bilmirəm. Özümüzdə çox çətin vəziyyətdə qalırıq. Bərdə icra katibinə köməklik barədə müraciət eləmişik. Baxan yoxdur. Sosial yardım almırıq. Kommunal borclarımız çoxdur. Bu dəqiqə o qədər çox və pis vəziyyətdə qaldıq ki, uşaqda əyni yox, başı yox. Özünüzdə şəraitimizi görürsünüz. Evimiz yox, eşiyimiz yox. Valla bu dəqiqə gəlsə tökəcək bizi çölə. İki uşaqla mən qalmışam ortalıqda. Heç kimimiz yoxdur. Baxanımız yoxdur. Sosial yardımla bağlı müraciət elədin, nə dedilər sizə? Hər dəfə bir bəhanə verib yolluyurlar. Neçə dəfə o xəstə uşağı götürüm, mən getmişəm. İcra katibliyini qəbul belə eləmirlər. Bacısı qəbul eləmir. Nə deyir qəbul eləmir? Heç içəri qoymurlar. Yalandan bir gün deyirlər, yoxdur, bir gün deyirlər, vəsait yoxdur. Baxmırlar, heç kim baxmır. Bizim əlacımız nədir? Karantin... Bu koronavirus çıxandan bizim evdə qazan qaynamır. 190 manat belə verilmədi. Sosial yardıma görə vön açdırmışdıq ki, sosial yardım düzəldək, o da düzəlmədi. Nə vön ala bilmə... 190 manat ala bilmədi ki, vönüm var. Bəli, nə 190 manat ala bilmədik, nə sosial yardım düzəldə bilmədik. Valla bu dəqiqə vəziyyətimiz ortalıqdadır. Bu dəqiqə kommunal borcumuzdur, hamısı qalıb deyilə bilə. Uşağınız məktəbə gedir mi? Bəli, gedir. Uşağım məktəbə gedir, məktəb paltarını o bu alır. Heç nə eləyə bilmirəm ben. Mən o qədər pis vəziyyətdə qalmışam ki, bu dəqiqə mən gedib aptekə yalvarmışam, nisiyə uşağın dərmanını alıb gətmişəm. Səhər tezdən mən aparmışam, uşağın dərmanını alıb gətirmişəm. İkisi də qızdı, xanım? Bəli, ikisi də qızdı. Gəlin özünüz də keçin içəri, vəziyyətimizə baxın. Vəziyyətimiz o qədər pisdir. Xala dinliyimiz yoxdur, yoxsa açardım elə baxardınız. Buyurun, içəri keçin, evimizə baxın. Bir otaqdır, rütubətli otaqdır, körpə uşaqdır. Buyurun, içəri keçin, elə baxın. Heç nəyimiz yoxdur. Baxın, olanımız buradadır. Valla, zarım əlim hamıya kömək edir. Kömək edir. Niçin isə ailəyim? Taşıyır. Dövlətimizdən kömək istəyirəm, icra başçısından kömək istəyirəm. Heç olmasa nə olar, elə bizə bir sod, iki sod torpaq versinlər, bir daxal qarğıdan bir daxal tikək girək içəri. O qədər pis vəziyyətimiz var ki, nə bilim, da mən deməyə söz tapıram, nə deyim? Özünüz görürsünüz, hər şey ortalıqdadır. Özünüz görürsünüz. Xahiş edirəm, bizə köməkliyə edin. Xalqımla, hökumətimlə, dövlətimlə imkanlı insanlardan kömək istəyirəm. İki dənə qız balam var. Onlara görə mən qalmışam belə. Yoxsa bu dəqiqə gedib özümü öldürərəm. Mən iki dənə körpə uşağı atım neyniyim? Bu dəqiqə ev yəyəsi gəlsə, bizi tökəcək çölə, biz çöldə qalanın biri. Yelə bir çöl deyil. Xahiş edirəm, bizə kömək edir. Mən bizə kömək eləməklərini xahiş edirəm. Biz çox pis vəziyyətdəyik.